Sizə həyatlar xilas etmək üçün gözünü də qırpmadan sözün əsl mənasında özünü oda atanlardan danışacağıq. Bir neçə peşə var ki, o sahələrdə çalışanların bu az qalsın gündəlik iş rejimidir. Cəsur, fədakar olmaq, kimlərinsə qəhrəmanına çevrilmək. Xətai rayonu Məhəmməd Hadi 72 ünvanı, bir yanğın və görünən iki qəhrəman. Görüntülərdən birində polis əməkdaşı az yaşlı oğlan uşağını, digərində isə Fövqəladə Hallar Nazirliyinin əməkdaşı körpə qızı yanğından xilas edir. Elə biz də həmin əməkdaşları taparaq onlarla həm söhbət olduq. Akif Carullayev. O, uzun müddətdir ki, Çevik polis alayının əməkdaşı kimi işləyir. Deyir, hadisə baş verən ərazidə xidmət edərkən bir xanım ona yaxınlaşaraq az yaşlı uşağın yanan mənzildə olduğunu bildirib. Polis serjantı da həyatını riskə ataraq dərhal müdaxilə edib. O, bunu risk yox, vətəndaşlıq və vəzifə borcu adlandırır. Dəsmal var idi üstündə. Dəsmaldan yaş elədim ki, tüstü boğmasın. Tüstü boğmasın, tutdum ağzıma, 12-ci mərtəbəyə qalxdım. Qalxanda, qalxdım 12-ci mərtəbə, yanğın var idi, tüstü idi, göz-gözü görmürdü. Yaxınlaşa ki, mənzilə daxil oldum. Mənzilə daxil olduğum kimi uşağı götürdüm 12-ci mərtəbədən. Uşağı götürək həmən dəsmalı, gördüm, belə çıxarda bilməyəcəm. Dəsmalı uşağın ağzında tutdum, yaş dəsmalı ki, tüstündən zəhərlənməsin. Ona görə uşağı tez götürdüm, bastım bağrıma, düşürtdüm aşağı. Söhbət zamanı müəyyən oldu ki, videoda gördüyümüz polis əməkdaşı tək olmayıb. Onunla birlikdə polis serjantı Vüsal Məmmədov da mənzilə daxil olub və digər sakinləri oradan uzaqlaşdırıb. Cərləyev Akif uşağı götürüb otaq mənzildən çıxandan sonra mən yerindən səs gəldiyini gördüm və mən də üstüyə baxmayaraq içəri daxil oldum. Bir nəfər az yaşlı qız uşağın və onun anasını içəridə olduğunu görüb, onlara kömək məqsədilə yaxınlaşdım və onları alıb binadan 12-ci mərtəbədən aşağı düşürülməsində köməklik göstərdi. Körpə qızcığazı Odalovun içərisindən alan Fövqəladə Hallar Nazirliyinin əməkdaşı Fərid Abdullayev də uzun illərdir bu xeyirxah peşənin sahibidir. İşinə sevgi ona yanğın söndürən işləyən atasından keçib. Müsahibim deyir ki, xilas etdiyi hər kəsə xüsusi həssaslıqla yanaşır. Bloka yaxınlaşanda gördü ki, mənzilin qapısı açıqdır, bir orta yaşlı qadın və körpə uşaq var. Dərhal onları oradan götürdü və təhlükəsiz şəkildə tüsüz zonaya keçirdi. Uşağı götürəndən sonra qatı tüsülənmə çox idi. Mən öz dəbilqəmi çıxardıb, üzlük hissəni, öz ələqazımın üzlük hissəsini götürüb, uşağa təmiz hava olsun, yəni tüsdən zəhərlənməsin, uşağın üzünə tutdum və onu təhlükəsiz şəkildə binanın giriş qapısına kimi gətirdim. Qəhrəmanlarımız hadisə barədə soyuqqanlı və sakit tərzdə danışırlar. Çünki bu, onların gündəlik peşə fəaliyyətidir. Hər gün neçə-neçə insan həyatını xilas etmək və insanları qorumaq. Səbinə Şükürova, Anar Ağazadə, Nərmin Kamilova, Talih Həsənzadə, ITV Xəbər.